Ağstafada keçirilən konferansda da Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra ölkəmizdə yaranan müsbət dəyişikliklərdən, dövlət quruculuğundan, iqtisadi inkişafdan danışılıb. Qeyd edilib ki, ümumilli liderin müəyyənləşdirdiyi siyasət Azərbaycanı regionun lider dövlətinə çevirib. Vətən müharibəsi nəticəsində qazandığımız böyük zəfərin də Ulu Öndər Heydər Əliyev siyasətinin banisi olduğu, Azərbaycançıl ideologiyasının təntənəsi olduğu vurğulanıb. Sonda Heydər Əliyev haqqında inşa yazısı müsabiqəsinin qalibləri mükafatlandırılıb. Elnur Ələkbərov, Al-Məmməd Nəbiyev, Əntiqə Fərəcova, Aztev.